Salam, dəyərli izləyicilər, hamınızı xoş gördük Obyektivin efirində. Bu gün biz Fransada yaşayan bloger Məhəmməd Mirzəli ilə müzakirə aparacağıq. Məhəmməd Mirzəlinin dediyinə görə dünən Yeznəsi Elman Ağayev dünəndən bəri artıq 24 saatdan çoxdur ki, Elman Ağayevdən xəbəri yoxdur və Elman Ağayev oğurlanıb. Məhəmməd, xoş gördük. Salam əziz izləyicilər, salam Azər. Məhəmməd, Bildiyiniz nə kimi baş verir yenə? Hansı proseslər oldu ki, yenə Yeznəvi oğurlatdırdılar? proseslər ondan ibarət ki, göz qarşısındadır Azər. Bu bir ki, ötən ayda bu hadisə baş vermişdi. Ötən ayın 10-cu baş vermişdi bu hadisə ki, mənim yeznəmi oğradılar. Bu apardılar 6 gün bankisində mübarizə idarəsinin padvanında saxladılar. Və 6 gün sonra bu Dünya Beynəlxalq İnsan Hüquqları Təşkilatının yazılandan sonra, mətbuatda yazılan yazılardan sonra bu insanların dəstəyi sayəsində Azərbaycan hökuməti geri addım atdı. Və bildirmişlər ki, biz səni buradan buraxırıq, yeznəmə belə bildirmişlər ki, səni buradan buraxırıq və bir daha bura gəlsən, çıxmayacaqsan. O adam da çıxdı çölə, nə mənlə əlaqə qurmadı, nə etməyə çıxmaq barəsində bir söz demədi. Ondan sonra Daxili İşlər Nazirliyinə tam aparmışlar həmən vaxtı. Atama demişlər ki, yəni ki, oğluna deyən ki, siyasi fəaliyyət mənə edəcəksin, Azərbaycan onun nəyinə gərəkdir? Getsin, otursun, yesin, içsin, kef eləsin Fransada. Ona Azərbaycan qalır filan belə bir şeylər demişdilər. Atam demiş ki, o öz yoldu. Demişlər ki, o öz zaman öz yoldursa. Biz sizə xəbərdarlıq edirik ki, biz Qrajdanski formada adamlarla sizin ailə üzvlərinizi oğurub tutacağıq. Əsasında bizim, mənim yaxın qohumlarımı oğurayacaqlar. Öz mənim bacımı göz yoldan oğurayacaqlar. Və təsəvvür edin ki, Azərbaycan vətəndaşına qarşı, Azərbaycanda yaşayan bir insana qarşı, Azərbaycan polisi Daxili İşlər Nazirliyində bu formada təhdid olunur. Niyə görə sadəcə 24 yaşında olan bir gənc burada siyasi fəaliyyətlə məşğuldur. Azərbaycan hakimiyyətinin etdiklərini belə Azərbaycan hakimiyyətinin mənfi tərəfdən etdiklərini burada müsbət tərəfdən görsədir. Nə cəhətdən müsbətdir? Məsələn, Azərbaycanda bu gün insanlar azından qırılırlar. Mən ama deyirəm ki, burada bu Fransa azından insan ölmür. Mən deyirəm ki, Azərbaycanda insanlar imkansızlıqdan gedirlər bankdan kredit götürürlər, nəsə bir iş görürlər. Bank faizi gəlib çıxır 36-37 faizə. Nəticədə insan gedib özü Qarabağ 50, sıradan vətəndaş olsun. Gedir özün bankın qarşısında yandırır. Hə? Mən ama deyirəm ki, burada Fransa'da kimsə bankın qarşısında özünü yandırmır. Burada 1 faizi kredit. Mən bunları deyirəm Azərbaycan hakimiyyətində ki, niyə deyirsən? Ya getmirsən Fransa'ya, yiyiz, keyf edir, nə? Mən Azərbaycan hakimiyyətində təklifdən bax. Görün nə qədər bu cılız insanlardır ki, təklif edir ki, keçin, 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 nə? Azərbaycan dərdisə qalıb, mənə deyirlər. Bu Azərbaycan dərdin kimsəsin? Azərbaycan dərdin Azərbaycan Məhəmməd, Respublikasında təşkil. dünən sən bu barədə necə məlumat aldın? Ümumiyyətlə, vəkillərlə danışmışsınızmı? Polis idarələrindən, Daxili İşlər Nazirliyinin mətbuat xidmətinə zəng olunub mu? Nə xəbər deyirlər? Zəng olunub, heç bir şey. Keçən dəfə də özüm də zəng eləmişdim. Səs yazısı da var idi məndə. İctimai paylaşmışdım. Adamlar deyirlər ki, biri deyir ki, mən işləyəm. Biri deyir ki, mənim bu günlərim görüşüm var. Daxili İşlər Nazirliyinə zəng eləyəndə. Biri deyir, yox, mən ora düz zəng eləməmişsiniz. Biri zəng eləyəm deyir ki, yox, bura deyir, bu həmin yerdir. Təsəvvür edin ki, ölkə yiyəsizdir. Ölkədə bir dənə iş prinsipi var ki, ilhamla irəli. Başqa heç prinsip yoxdur. Daxili İşlər Nazirliyinə zəng etsən, Daxili İşlər Nazirliyi deyir ki, bu işə mən baxmıram. Deyirəm, bəli, adam tutdular axı. Oğurlayıb adam yoxdur. Keçən həftə deyirəm, keçən ay deyirəm, olmuşdu da, 6 gün saxlanan deyirlər ki, bizdə deyil. Sonradan 6 gün sonra bankisindən mübarizə idarəsindən çıxdı bu adam. Vəkil zəng edib hər tərəfə, deyiblər yoxdur, yəni ki, belə adam yoxdur. Vəkil Hər məhkəmələrdə axtarıb mı? Bəlkə inzibati xətalar məcəlləsi ilə onun haqqında hansısa bir qərar çıxarıblar? Axtarış vəkil məhkəmə müraciət edib, Nərimanov məhkəməsindən baxıb. Deməli ki, başqa məhkəmələr, yəni baxıb ki, qərarlarda belə adlı adam varmı, yoxsa yoxmu, deyiblər ki, yoxdur. Biz ki, biz keçən ayda bir ənsin oldu, 6 gün saxladılar. Adama təsəvvür edin ki, 6 gün ərzində yalnız quru çörəklərə su veriblər, patvalı saxlayıblar. Adam deyir ki, o çox dəhşətli bir yerdir ki, mən azıram, mən kimsə keçsin ora düşsün. Təsəvvür edin ki, nə qədər dəhşətli bir yerdir ora. Bugün Azərbaycan vətəndaşı, bu adam mənim yeznəm. Laçından qaçqınla. Laçın rayonundan bu adam qaçqın düşmüş bir insandır. Mən inanıram ki, əgər bu vaxtında bilsəydi ki, Bakıya gələcək, bunun başına başda bu orasısa, bu adam gedərdi Ermənistan tərəfə keçərdi. Heç baş tərəfə gəlməzdi. Çünki başda olan insanlar ermənilərdən betərdilər. Başda nə tərəfə olan insanlar demək istəyirəm? Hakimiyyətin başında olan insanlar, zülm edən insanlar, polisdə oturan insanlar, ermənilərdən betər insanlardır. Gəliblər bu günlərim Azərbaycan vətəndaşına qarşı, Laçından qaçqın düşmüş bir şəxsə qarşı, iki uşaq atasına. Uşağın biri dil açmağa təzə başlayıb, qızı. Fidan.
Götürdülər o uşaq indi bir dənə ata-ata indi ağlayır. Yəni bu necə ürəklər döyür bazı-bazı hakimiyyətin ki, bir dənə uşaq ağlasın. Heç bir günahı yoxdur bu insan. Bu günahı yalnız ondan ibarət ki, o məndən qohumdur. Təsəvvür edin ki, Stalin dövründə beləsinə bir hadisə baş verilmiş. Stalin kimi isə atasının oğluna görə, oğlun atasına görə incitməyib. Deyib, ata oğula cavab deyir, oğula ataya cavab deyir. Bunlar Stalindən daha aşağı bir rejimdirlər. Və nəticədə bu günlərin beləsinə hadisələr baş verir. Beynəlxalq təşkilatlara müraciət etmisənmi? Hansısa beynəlxalq təşkilatlara? Etmişdim, bunu əvvəl etmişdim, bu səfərdə etdim. Bu az öncə demək olar ki, Amsterdam International təşkilatından gəlirəm, ora müraciət etdim, ora posta ilə müraciət etdim, insanlarla görüşdüm, müraciət etmişəm. İnanırım ki, müsbət reaksiya veriləcək və bu Azərbaycan hakimiyyətinin etdiyi əməllər dünya beynəlxalq təşkilatlar, yəni bunu cinayət kimi bu dünyaya çatdıracaqlar. Və onunla əlavə Qırmızı Xaç Komitəsinə müraciət etmişəm. Demişəm ki, mən atamanım, qohumlarım, mən siyasi fəaliyyətimə görə bu günlərin düşmənlərində əsarətində qalıblar. Gedin qurtarın da. Nəsələ gedib Ermənistandan bu adamlara görüşürüz. Gedin mən atamanımla görüşün. Bunlar da təsəvvür edin ki, Azərbaycanın daxilində olan bu rejimin başında oturan insanların əsrində qalmış adamlardır. Rejimin də başında oturanlar ermənilərdir. Gedin deyin, mən atamanımı xilas edin. Məhəmməd, ümumiyyətlə, nələri gözləyirsən, nələr ola bilər? Yəni, keçən səfər atavı hədələmişdər, atavı buraxdılar, sonra yezləmə buraxdılar. Bu səfər də eyni ola bilərmi, yoxsa fərqli bir şey gözləyirsən mi? Fərqli bir şey ola bilər ki, yalnız həbs edə bilərlər. Yəni, Azərbaycan Hakimiyyət Başqanı eləyə bilər. Yəni, bunun əlində nə gəlir ki, bunların əlində? Yalnız həbs. İki uşaq atasını həbs edəcəklər, uşaqları yetim qoyacaqlar. Azərbaycan hakimiyyəti düşünür ki, ya, mən atasımı bu uşağın həbs etməkdən bunu evdə sürək etməyəcək. Bəlkə Azərbaycan hakimiyyəti belə düşünür. Amma Azərbaycan hakimiyyəti əksinə elə düşünməsin. Çünki işləyir. Yəni, mən burada işlədiyim, aldığım pul, yəni qazandığım pul, işləyib aldığım, yəni zəhmətimlə, hava zəhmətimlə aldığım pul yetir mənə aləmi saxlamağa. Yəni, Azərbaycan hakimiyyəti ondan şey eləməsin ki, bəlkə biz insanlara biləsinə belə sındıra bilərik, maddi cəhətdən insanlara zülm verəcəyik ki, bunlar sınsınlar. Amma o cəhətdə problem olmayacaq. Bugünləri bilirsiniz ki, az öncə sənə danışdıq WhatsApp-da. Atam da səhər aparmışdılar. Səhərdən aparıblar Göyçay polis bölməsinə. Atamı deyiblər ki, bəs bu şəkillər paylaşır, videolar paylaşır. Belə şeylər eləməsin. Gedin deyin yığışdırsın bunları, yoxsa əks təqdirdə həbs olunarsınız. Ya təhdidlər yəni ki, hər gün təhdid. Aləm yəni bəzi izləyicilər elə bilərlər ki, yəni bu təhdid yəni 2018-ci ildən başlayıb. Bəlkə məni tanımayan insanlar çox ola bilər. Amma insanlar demək istəyirəm ki, əziz izləyicilər, bu 2012-ci ildən başlayıb. Yəni, mən siyasi fəaliyyəti 2011-ci ildə başlamışam. 2013-cü ildə atam həbs olunub mənlə bərabər. Mən özümü işgəncə veriblər, döyüblər. 2013-cü ildə həmçinin əsgər ölümləri vaxtında rejim güllələrinin altında qalmışam. Şəhid anasının qarşısında sipər olmuşdum belə ki, vurmayın. Mənə də tutdular şəhid anasını orada, birisi necə döydülər. Üzr istəyirəm, heyvanı ilə döyməzdər. Amma şəhid anasını polislərin əlinə döydülər. İnanın ki, o vəziyyətdə döydülər. Artıq mən də əlimdən bir şey gəlmədi, çünki polislər çox idi orada. Mən də özümdə sağlıq dubinka altında, rejim güllə altında, suşırnaq altında müdafiə edə bilmədim. O şəhid anası mənə bağışlasın. 2014-cü ildə həbs olmuşam siyasi motivlərlə. Görək ki, yolda getdiyim yerə söhür söhmüşəm. Amma mənim fəaliyyətim 2014-cü ildə var idi, siyasi fəaliyyəti. Mitiklər təşkil edirdim, əsgər ömrümdə son aksiyası təşkil edəmişdim Göyçayda. Onun əlavə başda olan mitiklərə qatılırdım. İcazəli, icazəsiz fərqi yox idi. Yəni, yəni etməyə çalışırdım ki, Azərbaycan üçün hər hansısa bir addım ataq, Azərbaycanın gələcəyi üçün, öz gələcəyim üçün hər hansısa bir yenilik eləyə Azərbaycan, diktator rejimi devrəyin. Ondan sonra 2015-ci ildə artıq mən həbs olunurdum, o zaman ölkəni tərk etdim, yerləşdim Fransaya, 2015, 2016, 2017, 2018-ci illər ki, artıq mən burada fəaliyyət göstərirəm Fransada. Yenə də mübarizəmdən dönmürəm, atamı təhbis edicilərdir, anamın polis bölməsində aparatçılar da, yezləmi tutucular da, yəni dönməyəcəm. Yəni, Azərbaycan hakimiyyəti yəni düşünməsin ki, mən mübarizəmdən dönəcəm. Məhəmməd, sənə hər hansı bir hədə qorxu zəngləri hesab olub mu ümumiyyətlə? Var. Mən o səs yazısını mən Azərbaycana göndərirəm sizə axşam. İstərsəniz izləyicilərə təqdim edərsiniz. Mən deyirlər ki, səni bura Lapşin Azərbaycana gətirən kimi gətirəcəyik. Mən deyirlər. Mən deyirlər ki, bu Lapşin var idi, yaxınca gələcək bilmirəm. İlham Əliyevin deyirsən təyyarəsi, Mehriban İlvan təyyarəsinə apardılar Azərbaycana onu. Deyir ki, biz səni gətirəcəyik. Amma bu adamlar bu beyinsizə düşünmürlər ki, mən Ukraynada yaşamıram, mən Gürcistanda yaşamıram, qeyri demokratik ölkələrdə yaşamıram, mən demokratiyanın beşiyində Fransada yaşayıram. Əgər imkanınız varsa gəlin aparın, mən fikir demirəm. Adresimə qədər hər zaman mən canlı yayında çıxışımda deyirəm ki, adresimə qədər deyirəm ki, mən harada yaşayıram. İstəyirsinizsə gəlin aparın.
tuta bilirsən üstünə, amma düşünməyin ki, yəni, bura adam tutmaq, uğramaq çox asan bir şey olacaq. Çünki mən bu günlərin Fransa pasportuna sahib olan bir şəxs olaraq, mən heç bir şey eləmək, Azərbaycan hakimiyyətində heç bir şey, yəni qorxusu mənim üçün boş şeylər, yəni gəlib aparamazsınız. Amma təhdidlər var, təhdidlər durmadan səs yazısını göndərirəm, Azərbaycan istəsən, axşam izləyicilərlə paylaşarsın, izləyicilər görək ki, Azərbaycan hakimiyyətində üçün gerçək üzüncü olsunlar. Təşəkkür edirik. Dəyərli izləyicilərimiz, qonağım Fransada yaşayan blogger Məhəmməd Mirzəli idi. Onun yeznəsi dünyandan belə deyək, yoxa çıxıb və onun heç bir xəbəri yoxdur. Deyilənə görə polislərdir. Polislər də hələ heç bir məlumat vermir. Biz bu məsələni obyektiv olaraq diqqətdə saxlayacağıq. Sağ olun, sağlıqla qalın, gəlin görüşlərə. Çox.